Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Əməkdar artist Rəşad İlyasov həyat yoldaşı ilə Zaurla Günaydın verilişinin qonağı olub. Milli Az xəbər verir ki, məlum olub ki, sənətçinin həyat yoldaşı Gülnarə xanım eyni zamanda Space telekanalında aparıcı kimi də çalışıb. Əməkdar artistin xanımı bildirib ki, artıq aparıcısı olduğu verilişdən uzaqlaşıb. Mən 3 ay hər gün səhər 3 saat canlı efirdə idim. Artıq gördüm, vaxtımı çox alır. Demək olar ki, günümün yarısı orada gedir. Səhər proqramı olduğu üçün o layihədən ayrıldım. Başqa layihəyə keçdim. Qeyd edək ki, Gülnarə xanım eyni zamanda məşhur həkim pediatrdır.